Bəli, elə az əvvəl də qeyd etdiyim kimi paytaxtın ardınca bölgələrdə də qardaş Türkiyədə zərərdən zərər çəkmiş insanlar üçün yardım kampaniyasına başlanılıbdır. Könüllülük əsasında həyata keçirilən aksiyada iştirak etmək istəyənlərin sayı hər gün artır. Ətraflı sürətlərini izləyək. Cəlilabad rayonunda da yataq dəstləri eləcə də quru ərzaq məhsullarından ibarət yardımların toplanılmasına başlanılıb. Biz də gücümüz satan qardaş ölkəyə dəstək veririk. Nəyə gücümüz satır? Vətən müharibəsində necə türklər, Türkiyə, qardaş ölkə Türkiyə bizə dəstək oldu, kömək oldu. Biz də onların çətin günlərində onlara dəstək olmağa hər an hazırıq. Türk qardaşlarımızə kömək olmaq bizim üçün bir qürurdur. İstəyirik ki, biz də əlimizdən gələni o zəlzələdə dünyasını dəyişənlərə, xəstələrə, uşaqlara bir kömək olaq. Oğlum zəng elədi ki, Türkiyəyə yardım yollan, ata evdə yorğandan döşəkdən Ceyhun İskəndərov. Mən də həmin dəqiqə evdə olan yorğan döşəkdən gücümüz çatandan gətirdik Türkiyəyə qardaşlarımıza yollamağa. Bərdə rayonunda da qardaş ölkəyə dəstək naminə kimisi bazarda satdığı isti geyimlərdən, kimisi isə yeni ev üçün tədarik gördüyü yataq dəstlərindən yardımlara ayıraraq kampaniyada iştirak edirdilər. Bugün Bərdə cəmaatı da artıq ötən gündən Türkiyəli qardaşlarımıza öz kömək əllərini uzadırlar. Təbii ki, bu bizim hər birimizin vətəndaşlıq borcumuzdur, qardaşlıq borcumuzdur. Bugün biz ondan sonra buradayıq ki, onlara biz vətəndaşlıq borcumuzu yerinə yetirib, onlara dəstək olaq. Allah xətadan, bəladan hifz eləsin onların hamısını. Heç vaxt özlərini tək hiss eləməsinlər. Bilsinlər ki, Azərbaycan həmişə onların yanındadır. Necə ki, onlar Qarabağ müharibəsində, 44 günlük Qarabağ müharibəsində bizim yanımızda oldular. Biz də onların yanındayıq. Ölkənin hər yerində olduğu kimi Gəncə şəhərində də qardaş Türkiyədə zəlzələdən zərər çəkən bölgələrə yardım kampaniyaları başlanılıb. Qardaş Türkiyə xalqına dəstək olmağa çalışır. Kimin nəyə gücü çatır, kimin nəyə imkanı var, onları eləyirlər. Allah onlara yaralanlara şəfa versin. Ölənlərin hamısına rəhmət eləsin. Gəncədə Türkiyə dövlətinə yardım üçün bir neçə xüsusi məntəqələr ayrılıb. Digər bölgələrimizdə olduğu kimi salyanlar da könüllü olaraq qardaş Türkiyənin cənub şərqində baş vermiş dağıdıcı zəlzələdən zərər çəkən insanlara dəstək məqsədi ilə səfərbərliyə alınıb. Bir qardaş kimi, qardaş ölkə kimi biz də onların yanındayıq hər zaman. Bugün biz öz növbəmizdə bir iki uşağın yatacağına əl tuta biliriksə xoş bizim halımıza. Allah yardımcıları olsun. İsti geyimlər də uşaqlarsın, böylərsin, hamısı uşaqlarsın. Əsas da uşaqlardır. Qax rayonunda da qardaş ölkəyə yardım kampaniyası davam etdirilir. Artıq iki gündür başlanılan aksiyada bir neçə tır paytaxta yola salınıb. Görürsünüz ki, hamı axın-axın gəlir bura. Biz iki dövlət bir milləti, amma hal-hazırda bir millət bir dövləti. Biz hər zaman öz köməyimizi qardaş ölkə olaraq yerinə yetiririk. Belə lazım gələrsə, biz canlı qüvvəmizdən də axtarışlarda işlək eləməyə hazırıq. Qeyd edək ki, gün boyu toplanan yardımlar axşam saatlarında paytaxta yola salınıb. Məhsullar çeşidləndikdən sonra qardaş ölkəyə çatdırılacaq.